Və Tural qardaşımıza da mən məlumat verəcəm. Vətəndaş əslində iki məsələni qeyd edir. Gah əlilliyin kəsildiyini də deyir, amma ikinci qrup verilməsi ilə də narazıdır. Əgər deyildiyi kimi desə, biz də narazıyıq. Yəni, o uşaq qətiyyən ola bilməz. Baxaq görüntüyə. Mənim balam, bax, peşdən qoruyuram, bax, bununla saxlayıram. Yəni, gerişi yoxdur. Tərpənişi yoxdur, yəni o deyirlər, tormuzu yoxdur, promoy gedir, yıxılır, yəni başlı başına qoysam alışdırıb yandırar, yəni təmiz ağıldan kəm gedir uşaq. Bu boyda Azərbaycanın dəlxananın müdürü, o boyda Orxan doktor, 3 il orada yatıbdır Məşdağada, 3 il, təmiz ağıldan kəm uşaqdır. Qıraq şəxslərə möhtac olan uşaqdır, sizə qurban olun. Atasız uşaqdır, kirayədə yaşayan balamdır. Valla çatdıramıram. Heç olmaya, heç olmaya, mən heç nə istəmirəm, heç kimdən heç nə istəmirəm, Allah haqqı, Quran haqqı. Bir dənə mənim balamın əlilliyini bərpa eləsinlər nazirlər. Gəlsinlər, yoxlasınlar, əgər... O uşaq belə döyürsən, valla heç nə istəmirəm, heç nə, heç nə. Bir dənə mənim balamın əlilliyini bərp eləyin. Göydə Allah yerdə sizə ümid bağlayıram. Mən hamınızdan xahiş eləyirəm, hamınızdan. Sizə qurban olun. Göydə Allah yerdə sizə. Mənim balam əlil uşaqdır, 14 yaşı var. Mən Ağdaşdan, İbrahim Qaradağlı küçəsindən. Sizə müraciət eləyirəm, mənim balam, imam balam 14 yaşı var, hələ düzgün yerişi yoxdur, düzgün çiynəməsi yoxdur, udqunması yoxdur, danışığı heç yoxdur, danışa bilmir, heç yoxdur. Məktəbə getmir, cəmiyyət içinə çıxmır, çıxarda bilmirəm. Bilyon yeyən uşaqdır, qazan yemək hələ yeyə bilmir. Belə bir uşaq, altını batıran uşaqdır, pampersdə yaşayan uşaqdır. Belə bir əli uşağı, 2 ildir mən sürünəm, 2-ci qrup verilibdir. Mənim balam 1-ci qrupluq olar, 2-ci qrupluq verilibdir. Mənim balam öz-özünü idarə eləyəndir. Ayaqqabısını mən geyindirəm, paltarını mən geyindirəm. Bütün hər bir işini əl-üz yuya bilməyən uşaqdır. Sizdən xahiş edirəm, mənim müraciətimə baxın, işıqlandırın. Əllər bərpasında 4 dəfə olmuşam. Gedirəm, gəlirəm, deyirlər ki, bizi döyün, nazirlər eləyir bunu. Sizdən xahiş eləyirəm, nazirlər hara baxır, gəlsin evdə yoxlasınlar, hara deyirlər, ora aparım. Yoxdur düzgün gerişi, mən qanayam, ömrüm günüm çürüyübdür, valla. Əlilliyini bərpa eləsin, heç nə bilmirəm, heç nə. Dermanları çatdıramıram, eləyəmirəm. Bilyon verirəm, qazan yeməyi yiyə bilmir, loxma pişdiyi deyəmdir. Sizdən çox-çox xahiş eləyirəm, çox-çox hamınızdan. Mənim balama kömək Allah, göylə Allah yerdə sizdən. Əlilliyini bərpa eləyəm. Sağ ol. Nə deyək, nə şərh edək, nə danışaq? Hələ ki, göstərdim. Amma sabah danışacağım. İstəyirəm, valla, ailəsinə vaxt ayırır, övladına vaxt ayırır bu ana. O əziyyətləri çəkir, o zülmləri çəkir. Mənim əlimdə olsa, bilməm, hələ dəqiqləşdirəcək görüntü bu gün gəlib. İkinci qrup olsa, mənim əlimdə olsa, valla göz yumulu 1-ci qrup verərəm, elə o əziyyətə görə. Ya pensiyası kəsilibsə, bu daha bir faciədir. Yenə də təqdim olunacaq, vaxtımız çox azdır, ona görə saxlayırıq məsələni, sabah mütləq danışacaq, salamat qalın.